Salam uşaqları, yeni toplu birinci hissədən kəmiyyət bildirən sözcüklərin testini işləyirik. Only və theorist sözlər var. Nöqtələrdən sonraki isim cəmdədir, sayılan cəm isimdir. Only isə qarşısında olanlarla, a few və a little ilə işlənir. A lot heç vaxt ismin önündə olmur, a lot of olur. Only olduğu üçün burada həm də only a little və yaxud da ki only a few olan variantları götürə bilərik. Turistlər olduğu üçün, yəni sayılan cəm isim olduğu üçün a few düzdür. A few'dan sonra gələn isim sayılan cəm olur. A little'dan sonra isə sayılmayan isimlər gəlir. İkinciyə baxırıq. Very isə yenə money sözüdür. Money sayılmayan isimdir. A lot of yoxdur deyə yanlışdır. Very a few demirik, işlətmirik. Ümumiyyətlə money sayılmır deyə burada few, many olanları çıxırıq. Çünki bunlar sayılan cəm isimlərlə işlənir. Very'dən sonra da artiklesız gəlməlidir. Very little düzgündür. They received information. Information sözü uşaqlar sayılmır. Ümumiyyətcə, a few-dan sonra gələn isim cəmdə olmalıdır. Əgər sayılan isimdirsə, many-dən sonra gələn isim də cəmdə olmalıdır. A lot heç zaman ismin önündə a lot olmur, a lot of olur. An information information sözü sayılmır deyə səhvdir. 3-də cavab olur A variantı. Dördüncü testə baxırıq. Luggage sözünə baxırıq. Few, a few, many-ni çıxırıq. Çünki onlardan sonra gələn isim cəmdə olmalıdır. Cəm isim gəlməlidir. Luggage sözünün qarşısında a lot tək başına işlənə bilməz. A lot of olmalıdır. Cavab olur 4-də A variantı. Beşinci testə baxırıq. Is there any honey? Honey dediyinə görə, yəni birinci cümlədə sayılmayan isimdən söhbət gedir. İkinci cümlədə də yenə ondan söhbət gedir. Ona görə many, few, a few olanları çıxırıq. Çünki onlar sayılan cəm isimlərlə işlənir. Only isə only little olmur. Hər zaman only a little və yaxud da ki only a few olur deyə C variantında çıxırıq. Düzgün cavab D variantı. 6-cı testə baxırıq. Only gəlibdir. Only-dən sonra yenə də a few və yaxud da ki a little olan variantları götürə bilərik. Passenger sözü cəmdə olduğu üçün, yəni sayılan cəm isim gəldiyi üçün a few-nu götürürük. Does you have some friends? Friends sözü sayılan cəm isimdir. A lot tək başına olmazdı. A lot of friends olardı. Much və a little sayılmayan isimlərlə işlənir. Friends isə cəmdədir. Sayılan cəm isimdir. Cavab olur B variantı. Vote sözünə baxırıq 8-ci testdə. Vote sayılmayan isimdir. Vote sayılmayan isimdir deyə many, few və a few olan variantları çıxırıq. A lotun of-u yoxdur. Cavab olur 8-də A variantı. 9-cu testdə baxırıq. Bate, few, a few-dan və many-dən sonra gələn isim cəmdə olmalıdır. Və sayılan cəm isimlər olur. A lot of olmalıydı. Səhvdir. Cavab olur Y variantı. There was water. Water sayılmayan isimdir. Sayılmayan isimdir deyə a few, many və few-nu çıxırıq. A lotun of-u yoxdur. Cavab olur 10-da A variantı. 11-ci testə baxırıq. Yenə də bate sözüdür. Sayılmayan isimdir. A few-dan və many-dən sonra gələn isim sayılan cəm olur. Cavab olur 1, 4. Much və little-dan sonra isə sayılmayan isim gəlir. Money sözü sayılmayan isimdir. A few və many-dən sonra gələn isimlər sayılan cəm olur. Cavab olur 1, 4. Interesting articles cəmdədir. Cəmdədir deyə muchdan və a little-dan sonra cəm isim gəlmir. A lotun of-u yoxdur. Cavab olur B variantı. Books sözü cəmdədir. Muchdan sonra sayılan cəm isim gəlmir. Little-dan sonra da sayılan cəm isim gəlmir. A little'dır burada da. A lot of-un isə of-u yoxdur. Cavab olur A variantı. The teacher asked questions sözü cəmdədir. Many-dən sonra cəm isim gəlir. A few-dan sonra cəm isim gəlir. Digərlərindən sonra isə sayılmayan isimlər gəlir. Düzgün olanlara baxmalıyıq. A few-dan sonra sayılmayan isim gəlmir. News sayılmayan isimdir. Səhvdir. Many traffic deyə bilmərik. Many-dən sonra cəm isim gəlməlidir. 1, 4, 5 A variantı. 17-ci suala baxırıq. Düzgün variantları seçməliyik. Few-dan sonra dedik ki, money gələ bilməz. Few-dan sonra sayılmayan isim gəlmir. 4 olan variantları çıxırıq. Digərlərinə baxırıq. Many bread də düzgün deyil. Çünki many-dən sonra cəm isim gəlməlidir. Burada isə sayılmayan isim gəlib. Cavab olur B variantı. Only gəlibdir. Only-dən sonra ya a few olacaq, ya da a little olacaq. Cavab olur B variantı. Trees sözü sayılan cəm isimdir. Orada da biz a few işlədə bilərik.
Much ümumiyyətcə sayılmayan isimlərin qarşısında işlətmirik. A lotun of yoxdur. Only'dən sonra isə ya a few ya da a little olur. 19-da the hotel wasn't very expensive. Otel çox baha değildi. It didn't cost very much. It didn't cost very much. Cevap olur B variantı. 20'de I couldn't buy that car because it costs too much. Baxırıq. People sözü cəmdir deyə cəm ismin qabağına a lot of yazmırıq, much yazmırıq. A lotun of olmalıydı və much yazmırıq. Information qabağına an article və an az yaza bilmirik. Onun da tərkibində var. 21Y. 23'ə baxırıq. Friends sözü cəmdədir. Cəmdə olduğu üçün biz burada nə işlədə bilərik? Ya few qoyarıq, ya very many, ya a lot of qoya bilərik. Ancaq much qoya bilmərik. Much olan variantları çıxırıq. İndi baxırıq cümləyə. I am sociable by nature. Mən təbiətcə sosial insanam. That's why I have friends. Buna görə də mənim çoxlu dostlarım var deyir. Az dostum var demir. Cavab olur 2, 3. This town is a very interesting place to visit. That's why tourists. Turistlər sözü cəmdədir uşaqlar. Cəmdə olduğu üçün bu variantlardan birini qoyuruq. Yəni 400 turistlərin qarşısına qoya bilmirik. Çünki much sayılmayan isimlərlə işlənir. İndi cümləyə baxırıq. Bu şəhər çox maraqlı yerdir səyahət etmək üçün. That's why. Buna görə də bura çoxlu turistlər gəlir. Yəni az turist gəlir deməli, few az deməkdir. Cavab olur 2, 3, Y variantı. 24'də baxırıq. Rose sözü cəmdədir. Cəmdədir deyə bura much yaza bilmərik. Bir olanları çıxırıq. Və Granny baked tasty rolls for us. Nənə bizim üçün dadlı bulkalar bişirdi. Təbii ki, burada a little da qoya bilmirik. Çünki muchla a little sayılmayan isimlərlə işlənir. Ona görə cavab olur D variantı. 25'ə baxırıq. Flowers sözü cəmdədir. Ora biz much qoya bilmərik. Only a little, yəni little da qoya bilmərik. Yəni 3-4 olan variantları çıxırıq. Cavab olur B variantı. 26'ya baxırıq. Sayılmayan isimdir. Sayılmayan isimdirsə a few qoymuruq, many qoymuruq. Çünki a few və many'dən sonra cəm isim gəlir. İkinci tərəfdə yenə eyni şeydən danışır. Yəni ikinci tərəfə də biz a few qoya bilmərik. İndi mənəyə baxırıq. Little qoymalıyıq, yoxsa much qoymalıyıq. Uşaqlar bir də mənəyə baxmaya ehtiyac qalmır. Çünki burada only var. Only'dən sonra da a little olur deyə cavab olur D variantı. Yenə 27'ye baxırıq. Kürü sözüdür. Sayılmayan isimdir. Ora many və a few-nun qarşısına qoya bilmərik. İkinci tərəfdə də a few deyə bilmərik. Yəni kürüdən danışır deyə ikinci tərəfdən də a few-nu silərik. Yenə burada onu nəzərdə tutacaq. Only'dən sonra a little olur deyə cavab olur Y variantı. 28'ə baxırıq. 28'də do you have time? Kate is clever to make a report. Burada enough hər birisinə uyğun gələ bilər. Sənin kifayət qədər. Do you have enough time? Else'dən sonra isim gəlmir. A lotun of'u yoxdur, çıxırıq. Many'dən sonra time gəlmir. So time məna vermir. Cavab olur enough time. Və Kate is clever enough. Kifayət qədər ağıllıdır deyirik. 29'a baxırıq. Düzgün variantı seçməliyik. Kilo cəmdədirsə biz so much kilos deyə bilmərik. So much'dan sonra cəm isim gəlmir. Bir olanları çıxırıq. A few'dan sonra piece sözü, hissə sözü cəmdə olmalıdır. 3 olanda çıxsaq cavab olur B variantı. 30'a baxırıq. Much'dan sonra cəm isim gəlmir. Biri çıxırıq. Bir olan variantları çıxdıq. Və a few'dan sonra cups olmalıydı. 3'ü də çıxdıq. Yəni cavab oldu D variantı. 31'ə baxırıq. We had work. Sayılmayan isim gəlib. Niyə burada a few many olsun? Sayılmayan isim də işləmir. İndi mənəyə baxırıq ki, çox mu deyir, az mı deyir. We had work to do, so we had to ask somebody else to help us. Demək, bizim işimiz var görməli, çox yaxud da az işimiz var. Beləliklə də biz başqa bir adamdan daha kömək istəməliyik ki, bizə kömək etsin. Kömək istəməliyiksə, demək, bizim işimiz çoxdur ki, biz kömək istəyirik. Az olsa niyə kömək istəyək? Ink sözünə baxırıq 32'də, sayılmayan isimdir və ora a few, many yazmaq olmaz. Only'dən sonra da uşaqlar biz a few, a little axtarırıq deyə cavab olur D variantı. Traffic sözünə baxırıq. Traffic sözü sayılan isimdir. Ora görə də bura few yazmaq olmaz. Daha doğrusu sayılmayan isimdir. Yəni ora few yazmaq olmaz. Few sayılan cəm isimlərlə işlənir. There was traffic on the roads. Demək, only little də səhvdir. Çünki
Only little deyə bir şey yoxdur. Only a little var. Only a few var, amma only little yoxdur. 34-də baxırıq. Progress sözü saymayan isimdir. Buradakı s şəkilçi deyil, elə onun özünə aiddir. Only little ifadəsi dedik yoxdur. 2 olanları çıxırıq. Many progress demirik. Many'dən sonra sayılan cəmsim gəlir. Bu kökdəki s-lər cəmlik deyil, sözün özünün s-ləridir. Progress sözünün öz s-ləridir. Cavab olur C variantı. 35-ə baxırıq. People sözü sayılan isimdir. Cəmdədir, insanlar deməkdir. Artıq cəmdə olduğu üçün indi baxırıq, much onun qarşısında işlənə bilməz. Only few-nun özü səhvdir. Qalır very few, many, a lot of. Jack trained little, az məşq elədi. Ona görə də çox az insan onun qalib gələcəyinə inanırdı. Az məşq edib deyə az insan inanır onun qalib gələcəyinə. Cookies sözünə baxırıq 36-da cəmdədir. Cəmdədirsə others olanları çıxırıq. Çünki others digərləri deməkdir. Ondan sonra isim gəlmir. Another'ni də çıxırıq. Tərkibində an artiklı var. Bu cür götürürük. Təksim gəlir. Sayılan təksim. Much'dan sonra da cəmsim gəlmir. Cavab olur B variantı. 37-yə baxırıq. Days sözü cəmdədir. Cəmdədir deyə ora much qoymaq olmaz. Another'dan sonra da təksim gəlir. Much'dan sonra isə saymayan isim gəlir. Others və other'dan sonra isə isim gəlmir ümumiyyətcə. Cavab olur A variantı. 38-ə baxırıq. Problems deyir. A lot problems deyə bilmərik. A lot of olmalıydı. 5-i çıxırıq. Uşaqlar, a number of çoxlu deməkdir. The number of sayı deməkdir. Mən buraya a number of problems qoysam, çoxlu problemlər olar. The number of problems qoysam, problemlərin sayı olar. Sayı sözü ilə have yox, has olardı. Yəni 4-ü çıxdıq. The number of olduqda has olur. Amma a number of olduqda çoxlu deməkdir deyə have olur. Cəm xəbər olur. Yəni 2 düzdür. Some 2, 3 düzdür. 2-dən sonra isə problems olmaz deyə cavab olur 2, 3 C variantı. Each problem olardı. 39-a baxırıq. Students sözü cəmdədir. 2-dən sonra student olardı. 5-i variantlardan çıxırıq. Və every'dən sonra da eyni qaydada 1-i də çıxırıq. Some students ola bilər. A number of çoxlu deməkdir deyə have ola bilər. Burada the number of'dan sonra burada has olmalıydı. Have yox, has olmalıydı. Cavab oldu 2, 3. 40-a baxırıq. 40-cı testdə reasons sözü cəmdədir. Biz ora a little yaza bilmərik, too much yaza bilmərik. Cavab olur 2, 3. 41-ə baxırıq. News programs cəmdədir. Much yaza bilmərik qarşısına. Only little yaza bilmərik. Yəni 2 və 3 olanları çıxdıqda cavab olur 1, 4, 5. Furniture shops, mebel mağazaları. Təbii ki, shops sözüdür bizim ismimiz, cəmdədir. Və onun qarşısına little-la much yaza bilmərik. Yəni 2 və 3 olanları çıxdıqda cavab qalır B variantı 1, 4, 5. 43-ə baxırıq. Which is wrong? Hansı səhvdir? Hansı səhvdir? Many homework deyə bilmərik. Səhvdir. Many'dən sonra sayılan cəmsim gəlir. Sonra which is wrong 44-də hansı səhvdir? Baxırıq. Many'dən sonra uşaqlar dedik cəmsim gəlir. Y səhvdir. Sayılan cəmsim gəlir. 45-ə baxırıq. Information sözü sayılmır. A few və many onun qarşısında işlənmir. Yəni 1, 4-ləri çıxsaq 2, 3, 5. 46-ya baxsaq, təbii ki, a few-dan sonra və few-dan sonra cəmsim gəlir. A lot of-la olmalıydı. Yəni 1-i, 4-ü və 5-i çıxırıq. Cavab olur 2, 3. 47-yə baxırıq. Uşaqlar, a few job applications olardı. Cəmdə olardı. A few-dan sonra gələn isim cəmdə olmalıdır. Ona görə 1, 4-ü çıxırıq. Cavab olur 2, 3. 48-də yenə də a few-dan sonra cəmsim gələr. A few-dan sonra cəmsim gələr. Cavab olur 1, 4. 49-a baxırıq. Cəmsim gəlibdir birinci tərəfdə. İkinci tərəfdə only a olmalıdır. A olmayanları çıxırıq. Birinci tərəfdə cəmsim gəlib deyə elotun da of olmalıdır. Cavab olur A, C-dən biri. İndi baxırıq. There are a few documents, many documents in the research laboratory, but only. Yenə dokumentlərdən danışır deyə cavab olur C variantı. Yəni birinci tərəfdə sayılan cəmsim many götürmüşüksə, ikinci tərəfdə də sayılanla işlənəni götürməliyik. Elitl götürsə, elitl saymayan isimdir. Dokument isə sayılan isimdir. Elitl isə saymayan isimlərlə işlənir.
50-yə baxırıq. Uşaqlar, elotun ofu yoxdur. Biz bura qoya bilmərik. A little-dan, daha doğrusu many-dən sonra cəm isim gəlir. 2-ni də qoya bilmərik. Yəni 2, 4-ü variantlardan çıxırıq. Cavab olur 1, 3, 5 D variantı. 51-ə baxırıq. Many-dən sonra cəm isim gəlir. FU-dan sonra cəm isim gəlir. Elot isə ofla olur 1, 3. 52-yə baxırıq. Country sözü cəmdədir. Only FU olmalıdır. Only little sayılmayan isimlərlə işlənir. Confidence sözünə baxırıq. FU ilə işlənə bilməz. Yəni FU-dan sonra cəm isim gəlir. Ona görə 2-ni çıxırıq variantlardan. Such a lot deyə bilmərik. A lot of olmalıdır. 1, 3, 5. 54-də baxırıq nə baş verir. FU-dan sonra cəm isim gəlməlidir. Such a lot of-la olmalıdır. 2, 4-ü çıxırıq. Uşaqlar, such a lot of, ümumiyyətcə, a lot of ismin qabağında a lot of olur. Hərəkətə aid olanda a lot deyə bilərik. Yəni, of olmaya bilər. Amma ismin qabağına a lot of qoymalıyıq. Tam formada qoymalıyıq. Məsələn, burada she ate a lot deyə bilərəm. Burada isim yoxdur. She ate a lot. O çox yedi deyə bilərəm. Amma a lot of books deməliyəm. Məsələn, ismin qabağına a lot of qoymalıyam tam formada. İsim yoxdursa, o çox yedi, o çox qaçdı, a lot deyə bilərəm. Yesterday Jane hardly ate anything at all means she ate. Yəni dünən, yəni hardly ate anything deyirsə, demək onu demək istəyir ki, o çox az yedi də, demək olar ki, heç yemədi. Çox yedi deyə bilmərik. Çox az yedi, very little. Çox az yedi. She hardly earns anything at all. O deməkdir ki, o az qazanır. Yəni a lot yox, very little, az qazanır. Much da çox deməkdir, enough kifayət qədər deməkdir. FU-dan sonra slices cəmdə olmalıydı. A lot of-dan sonra gələn isim sayılan tək isimdirsə cəmdə olmalıydı. Sayılan isimdirsə cəmdə olmalıydı. Deyil. Ona görə də cavab olur 3, 4, 5. FU-dan sonra cəm isim gəlməlidir. 1-i çıxıram. A lot of-dan sonra sex olmalıydı. 3-ü çıxıram. Cavab olur 2, 4, 5. C variantı. 59-a baxırım. Change cəmdədir. Qarşısında a lot of olmalıydı. A lot olmaz. Much sayılan cəm isimlərlə işlənmir. 1, 2. 60-a baxıram. Effect cəmdədir. Yəni many və few işlədə bilərəm. Cəm isimlərlə işlənən many və fewdur. 1, 2. Kinds cəmdədir. Cəm isimlərlə işlənə bilənləri götürə bilərəm. 1, 3, 5. Sorts cəmdədir. Cəm isimlərlə işlənə bilənlər 1, 3, 5. Çünki bu birislər sayılmayan isimlərlə işlənir. 60-ca baxıram. The audience was excited after watching the film. Tamaşaçı, demək kinonu izləyəndən sonra tamamilə həyəcanlı idi. Tamamilə həyəcanlı idi. Bu sakit deməkdir. Sonu t ilə qutaran sakitdir. Sonu e ilə qutaran tamamilədir. Tamamilə həyəcanlı idi. Enough da sifət zərfdən sonra gəlir. Bu saç demək ismin önündə olur. Ümumiyyətcə isim də burada yoxdur. Sadəcə deyir, həyəcanlı idi. 64-də baxırıq, big deyir uşaqlar. Big, the bus was big and all passengers could get in. Tamamilə böyük idi. A variantı. Tamamilə böyük idi. Sakit deməyəcəyik, götürmürük. Tamamilə böyük idi. A lot of juice olar. Düzgün variantlar seçməliyik. Maçdan sonra cəm isim işlənməz. FU-dan sonra sayılmayan isim işlənməz. 1, 3, 5 A variantı. 66-ya baxırıq. Difficulties cəmdədir. Cəm isimlə işlənə bilən so few, so many. Yəni az ya da çox deməliyik. The snowstorm caused difficulties that the flight was cancelled. Əgər o qədər çox deyir, çətinliyə səbəb oldu ki, uçuş ləğv olundu. The forecasters predicted snowfall that schools were delayed in the state. Many-dən sonra, few-dan sonra cəm isim gəlir. Deyir ki, çoxlu qar proqnozlaşdırdılar. Ona görə də məktəblər ləğv oldu. Çoxlu olmalıdır ki, məktəblər dayandırılsın. Salt sayılmayan isimdir. Many-dən sonra, few-dan sonra cəm isim gəlir. Yəni 2 və 3-ü variantlardan çıxırıq. 1, 4, 5. Bill never gives. Deyir ki, heç vaxt vermir. Few-dan sonra cəm isim, many-dən sonra cəm isim olur. S-dən sonra isim olmur. Deyir, heç vaxt much advice, çox məsləhət vermir. S-dən sonra isim olmur, anı da çıxırıq burada. İndi baxırıq, 70-də düzgün variant seçməliyik. Only little olmaz.
Only a few da olmaz. Only a little yaxud da ki only a few olur. A little-dan sonra cəmsim yox, saymayan isim olur. Cavab olur D variantı. 71-ə baxaq. Severaldan sonra sayılan cəmsim gəlir, gəlməlidir. Maçdan sonra cəmsim gəlməz, maç olanda. Yəni 1-i və 5-i çıxsaq 2, 3, 4. 72-yə baxırıq. 72-də baxaq görək. Maçdan sonra cəmsim gəlməz, severaldan sonra isə cəmsim gəlməlidir. Yəni 5 və 4-ü çıxırıq. 73-ə baxırıq, cəmsim gəlibdir. Elotun ofu olmalı idi, 2 səhvdir. Ənazədən sonra cəmsim gəlmir, cavab olur B variantı. 71-ə baxırıq, poems cəmdədir. Cəmlərlə işlənənlər hansılardır? Only a few olmalı idi, bu səhvdir. Most of ola bilər, both ola bilər, all ola bilər, 1, 2, 5. Veridən sonra təksim gəlir. We have work. Many work olmaz deyə bilmərik. Few'dan sonra da gəlməz sayılmayan isim. Olur cavab 2, 3. Maçdan və iltildan sonra sayılmayan isim gələ bilər. Facts cəmdədir. Cəm simlə işlənə bilən few'dur, some'dur. 1, 2. Facts cəmdədir. Cəm simlə işlənə bilən many'dir, A variantı. Mistakes cəmdədir. Cəm simlə işlənə bilən many'dir. Interesting games cəm simlə işlənə bilən many'dir. Trees cəmdədir, cəm simlə işlənə bilən many'dir. Students cəmdədir, cəm simlə işlənə bilən 1, 3-dür. Weeks cəmdədir, cəm simlə işlənən few və a few'dur, 1, 3. Friends cəmdədir, cəm simlə işlənə bilən hansıdır baxaq. Yalnız elotov həm cəm, həm təklə işlənəndir. Buradakı elotun ofu yoxdur. Bunlar isə sayılmayan isimlərlə işlənir. 84-də friends cəmdədir, cəm simlə işlənə bilən təkcə few'dur. Students cəmdədir, cəm simlə işlənə bilən many və few'dur, 3, 4. Workers cəmdədir, cəmlə işlənə bilən 3, 4-dür. 87-də isə baxırıq, a few'dan sonra cəmsim gəlməlidir, 2 və 4-də gəlməyib, 1, 3-dür. 88-ə baxırıq, a few və few-nun hər ikisindən sonra cəmsim gəlməlidir, cəmsim gəlməyən variantları çıxırıq, 1, 3. 89-a baxırıq. 89-da uşaqlar few'dan sonra yenə deyirəm, cəmsim gəlməlidir. Ona görə də 4-ü çıxırıq, 4 səhvdir. Digərlərinə baxırıq. Very few friends düzdür, very little patience də düzdür, very a little səhvdir. 1, 2. 90-a baxırıq. Few'dan sonra cəmsim gəlməlidir, gəlib. Very e səhvdir, e olanlar. Verydən sonra e-siz olur. 1, 2. D variantı. 91-ə baxırıq. 91-də only e olanlar düzdür. Verydə tərsinə deməsəm, only-də e olanlardır. Only-də e olanları götürürük. 1, 2. I have made mistakes cəmdədir. Cəmsimin qabağında biz bunlardan birini işlədə bilərik. My first day at work was not very good. İlk günüm deyir, yaxşı deyildi. Çox da yaxşı deyildi. Mən çoxlu səhvlər eləmişəm, yaxşı deyildi. Few-nu qoysam, az səhv eləmişəm. Houses sözü cəmdədir. Cəmlə işlənə bilənlər bunlardır. Tərcüməyə baxırıq. Publishing houses work with young writers. It's great, I think. Deyir ki, çox çap evləri cavan yazıçılarla işləyir. Bu əladır. Çoxusu cavanlarla işləyir, belə deyək. Few az deməkdir. 95-ə baxırıq. Did you buy much milk? Milkdən danışır deyə ora a few qoya bilmərik. Yəni a few və few sayılan isimlərlə işlənir. Elotun ofu yoxdur. A little və muchdan birini götürəcəyik. Did you buy much milk? Çox süd aldın. O da deyir, yox, az aldım. Just a little. Did you stay here long? Sən deyir, burada çox qaldın. Days sözü cəmdədir. Elotun ofu yoxdur. Bunlar da sayılmayan isimlərləndir. So many ya da a few götürürük. Did you stay there long? Sən orada çox qaldın. Yox, just a few days. Sadəcə bir neçə gün. Guest sözü cəmdədir. Elotun ofu yoxdur. Much işlənmir onlarla. Yenə guestdən danışır. İkinci tərəfdə də a little olmaz. Deyir ki, çox qonaq partiyaya dəvət olundu, amma azı gəldi. Amma deyirsə, azı gəlibdir. Çoxu gəlib deməyəcək. People sözü ilə elotlar işlənməz, a little işlənməz.
İndi I met people deyə mən orada çox insan gördüm. Amma yalnız a few of them were friendly. Az hissəsi mənə dost idi. Very'dən sonra uşaqlar time gəlibdi. Few olmaz. Onun qarşısında a lot of olmalı idi. Many də time ilə işlənmir. Very little. 100-ə baxırıq. Tennis balls sayılan cəm isimdir. Matchdır. A lotun ofu yoxdur. Little'dır. Bunlar işlənə bilməz. 1, 2, 5 olar. Question sözü cəmdədir. A lot of-la işlənməlidir. Match da ondan işlənmir. Were olduğu üçün burada a little da olmayacaq. İndi baxırıq ki, suallar cavablandırıldı. Çox sual cavablandırdı. Amma deyirsə, çox sual soruşuldu. Amma azı cavablandırıldı. Candidate sözü cəmdədir. A lotun ofu yoxdur. Match işlənmir bunlarla, cəmlərlə. Many candidates came, but demək çox a few da a little da işlənə bilməz. Ya a few ya a lot of. But deyirsə burada few götürməliyik. Çox gəldi, amma azı. Məsələn, 103-ə baxırıq. Many-dən sonra qoya bilmərik. A lotun ofu olmalıdır. Few-dan sonra cəm sim gəlməli idi many ilə few-dan sonra. İkinci tərəfdə də rain deyir, ora few yaza bilmirik. Cavab olur D. 104-ə baxırıq. Much thanks deyə bilmərik. A lot da olmaz, much da olmaz. Money-yə baxırıq. Money-nin də qarşısına yenə a lot yaza bilmərik. We couldn't buy many things for decoration. Çox şey ala bilmədik. Az pulumuz var idi. D variantı. 105-ə baxırıq. New ideas. Ideas cəmdədir. Cəm isimlə few işlənə bilir. 106-da sugar sayılmır. Sayılmayan isimlə ya too much'dır ya little'dır. Eating əgər sağlamlığımız üçün pisdirsə, çox yemək bizim sağlamlığımız üçün pisdir deyəcəyik. Argument sözü cəmdədir. Cəm ismin qabağına ya many ya few qoya bilərik. I'm so pleased that I have. Mən deyir, çox razıyam ki, mənim ailəmdən azdır mübahisəm. Furniture sözü sayılmır. Many ilə işlənmir. Furniture sözü. Many, furniture deyə bilmərik. Many'dən sonra piece cəmdə olmalı idi. Few'dan sonra piece cəmdə olmalı idi. A lot furniture deyə bilmərik. A lot of olmalı idi. D variantı. 109-a baxırıq. Demək, many'dən sonra cəm olur. Ona görə götürmürük. İkinci tərəfdə də ondan danışır deyə. İkinci tərəfdə də götürmürük. A variantı. Water'dan sayılmayan isimdir. Sayılmayan isimdir deyə many olanı çıxdıq. A lot olanı da çıxdıq. A lot of olmalıdır. A few olanı da çıxdıq. Yenə ikinci tərəfdə də ondan danışır. Və very few olur. Very little olur. Ona görə very little olur deyə B variantı. 111-ə baxırıq. Song sözü cəmdədir. Cəmdədirsə much deyə bilmərik. Qarşısında much a lot of da olmalı idi. A lot yox. Ya many ya a lot of. İkinci tərəfə baxırıq. Very a few demirik. Very few deyirik. 112-yə baxırıq. Enough sifət zərfdən sonra gəlir. İsmin isə önündə gəlir. Ona görə 2-ni və 4-ü variantlardan çıxdıqda 1, 3, 5 qalır. 113-də 113-cü testə baxırıq. 113-də perfect enough, bəli, enough gəlir sifət zərfdən sonra da ancaq ismin önündə gəlir. Enough perfect ona görə götürmürük. 2 olanları çıxırıq. İsmin önündə gəlir. 3 düzdür. Sifət zərfdən sonra gəlir. 1, 3, 5. 113-də B variantı. 1, 3, 5. 114-də baxırıq. What can you tell me about it? What else can you tell me about it? I want to give some information sözünə baxırıq və piece sözünə baxırıq. Uşaqlar, informationla önündə a few gəlməz. S-dən sonra da information gəlmir. Çünki S-dən sonra isim gəlməz. Pieces cəm isimdir. Onun da yəni biz çıxdıq Y-ni, B-ni, D-ni. Pieces'in qabağında da S-dən sonra dediyi isim gəlmir. Ona görə 114-də C variantı. 113B, 114C. 115-də I'd like to read more of those articles. Deyir ki, mən bu məqalələri biraz da çox oxumaq istəyirəm. Məqaləyə biz a little deyə bilmərik. Çünki sayılan cəm isimdir. Niyə a little deyək? Bunları çıxırıq. Deyir ki, few da negativ mənadadır. Onu da çıxırıq. Mən deyir ki, a few more, biraz daha oxumaq istəyirəm. Onlar məni çox maraqlandırır. They interests me very much. Onlar məni çox maraqlandırır. A lot of deyə bilmərik. A lot
olur xəbərlə. A lot of ismin önündə olur. 116'ya baxırıq. 116'da yenə sweets olduğuna görə little'ı çıxırıq. Yenə a lot of'u çıxırıq. Çünki yenə mənfi mənanı çıxdıqda, yəni few mənfi mənada olduğuna görə cavabı götürürük D variantı. A few və very much. 117'ye baxaq. More cups of tea deyə bilərdi uşaqlar. Ona görə də 2'ni çıxırıq. More cups of tea. 1, 4, 5. As a cup burada some more tea. A da cup burada article yoxdur deyə 3'ü də çıxsaq. Cavab qalır 117'də A variantı. 118'e baxaq. Many'dən sonra cəmsim gəlməlidir. Several'dan sonra da cəmsim gəlməlidir. A few'dan sonra da. Cavab olur 118'də A variantı. 119'a baxaq. Many'dən sonra cəmsim gəlməlidir. Few'dan sonra cəmsim gəlməlidir. Yəni 2 və 4'ü variantlardan çıxırıq. Qalırıq B və C variantlarının arasında. B və C variantlarının arasında. Deməli, many'dən sonra cəmsim gəlməlidir. Few'dan sonra cəmsim gəlməlidir. Ona görə çıxırıq onları. Cavab olur B variantı. 1, 3, 5. Çünki digərlərində səhv yoxdur. 1'i niyə ataq ki? 119'da B. 120'ye baxırıq. Questions cəmdədir. Much demək olmaz. A lot of deməliydik. Yenə questionsdan danışır deyə D-ni də çıxırıq. A little olmaz. Many questions were. Çox sual qaldırıldı, amma azı cavablı. Amma deyilsə demək azı müzakirə olunubdur. 120'də B. 21'e baxırıq. Suggestions cəmdədir. Much deyə bilməliyik. A lot of deməliydik. Yenə ikinci tərəfdə də ondan danışır deyə yenə a little çıxırıq. Suggestions çox təkliflər edilibdir, amma azı qəbul olunubdur deyir deyə A variantı olur 121'də. 122'ye baxırıq. Frame'in qabağına many'dən sonra cəmsim gəlməlidir. Few'dan sonra cəmsim. Only few'dan sonra cəmsim. Cavab qalır 1, 3, C variantı. 123'e baxırıq. Progress. Many'dən sonra cəmsim gəlməlidir. Few'dan sonra cəmsim gəlməlidir. Few'dan sonra cəmsim gəlməlidir. Cavab qalır 1, 3, C variantı. 122 C, 123 C. 124, 125'e baxaq. Places. Uşaqlar, a lot of interesting places deməliyik. Only a few deməliyik. Cavab qalır B variantı. 125'e baxırıq. Mistakes cəmdədir. Mistakes cəmdədirsə, hamısı birinci tərəflərin gedər. Deyir ki, proqramda səhvlər var. I am surprised they are so... Mən deyir, təəccübləndim. Mistakes'e görə so much olanları çıxırıq. Çünki mistakes cəmdədir deyə burada cəmdədir deyə, yəni much olanları çıxdıq. Qaldıq A, B, C. Burada məsələn A-nı qoysaq, proqramda çox səhv var. C-ni qoysaq, az səhv var. Proqramda deyir ki, çox səhv var. Mən təəccübləndim ki, I'm surprised they are so many. Mən təəccübləndim ki, onlar belə çox olduqlarına təəccübləndim. Çox səhv var, mən də onun çox olduqlarına təəccübləndim. Digərləri uyğun gəlmir. A-da deyir, çox səhv var, az olmaqlarına təəccübləndim. C-də deyir, az səhv var, çox olmaqlarına təəccübləndim. Ona görə B variantı. 126'ya baxırıq. 126'da demək, times'a baxırıq. Cəmdədir. Cəmdədirsə burada a little-dan a lot-u çıxırıq. Deyir ki, I know this man. Mən bu adamı tanıyıram. Mən onu bir neçə dəfə görmüşəm. I have seen him a few times. Few negativ mənadadır. Mən onu bir neçə dəfə görmüşəm. Ona görə C variantı. Money sayılmayan isimdir. Digərlərini çıxırıq. Elotun ofu yoxdur deyə çıxırıq. Fortunately, xoşbəxtlikdən mənim hələ biraz pulum var deyirsə, müsbət mənada a little-dır. 127'də cavab C. 128'e baxırıq. There has been rain. Rain'in qabağına few və many qoymuruq. Only a little olmalıydı. Very many də yəni rain'dən danışır deyə olmaz. 128B. 129'a baxırıq. 129'da problems sözünə baxırıq və little-la much-ı çıxırıq. The new devices are fine. Yeni cihazlar yaxşıdır. Bizim deyir ki,
FU qoysaq çox, many qoysaq çox problemi var olur. Ona görə D variantı az problemi olur o deməliyik. Salt sözü sayılmayan isimdir. Uşaqlar a lot of olmalıydı. A little işlənə bilər ondan, a lot of işlənə bilər. My sister puts salt in the meals. Nəsə yeməklərə duz vurur, çox yaxud da ki az. Amma mən onun tərsinə only'dən sonra biz a little FU götürürük. Salt'a görə FU'nu da silirik, a little qalır. Demək, indi baxaq. Amma deyirsə ikisində a little ola bilməz. Axı, mən çox duz vurur, mənim bacım çox duz vurur, mən az vururam. Y düzdür. Amma A-da deyir ki, mən az vururam, amma bacım az vurur. Bu düz gəlmir. 131-ə baxırıq. Members sözü cəmdədir. Cəmdədirsə, demək, little qoya bilmərik qarşısına. We have got very few olanda çıxırıq. Very many, very few deyə bilərik. Deyir ki, we have got very bizim deyir, very many desək, bizim çox üzvümüz var. Few desək, az üzvümüz var. Deyir, bizim yenilərinə ehtiyacımız var. Daha yenilərinə ehtiyacımız varsa, few deyə bilmərik. We have got, daha doğrusu bizim az üzvümüz var ki, biz daha çox ehtiyac olsun. Ona görə A variantı. Y ilə B-də tərsinə deyir. Çox üzvümüz var, azına ehtiyacımız var. Belə, yəni uyğun gəlmir məna olaraq. A-nı qoysaq deyir ki, bizim çox az üzvümüz var, bizim yenilərinə ehtiyacımız var. 132-yə baxırıq. 132-də a lot of olmalıydı. Many'dən sonra cəm sim gəlir. Only few'dan sonra cəm sim gəlir. These plants need a lot of care, much care and sunlight. Many'dən sonra sunlight cəm sim gəlməlidir. Ona görə Y variantı. 33-ə baxırıq. Students cəmdədir deyə maçı çıxırıq. Support'a görə few-nu çıxırıq. A lot of olmalıydı. A variantı qalır 133-də. 134-də baxırıq. 134-də düzgün variantı seçməliyik. Tamamilə sakit küçə. Yəni, biri götürə bilərik. 2-də enough, demək, kifayət qədər sakit küçələr. Yaxşı götürək. E nədir? Cəmlik nədir? 3'ü çıxırıq. Və cavab olur 1-2 C variantı. Yenə E nədir? S nədir? Yeni də çıxırıq. 134-də C. 135-ə baxırıq. Opportunities, job opportunities, iş imkanları. Cəmdir deyə, little-ları, elotun da ofu yoxdur deyə çıxırıq. Çox iş imkanı var, çünki şəhər balacadır deyə bilmirik. Az iş imkanı var, çünki şəhər balacadır. 135-də A. 136-dan sonrakilər açıq testlərdir. Has problems cəmdədir. Many ilə, few ilə və a few ilə işlədə bilərəm. 1, 3, 5-dən sonra cəmsim işlədə bilərəm. Sonra baxıram experience-dır. Bu dəfə də many qoya bilmirəm. A lot of deməliyəm. Cavab olur 1, 3, 5 yenə də. 138. 138-də deməli time-a baxıram. Many deyə bilmirəm. A lot of deməliyəm. 1, 3, 5 qoyuram. 139-a baxıram cəmdir. A lot of deməliydim. Maçı da qoya bilmirəm. Burada. There were not few participants. Therefore the trip was cancelled. Deyir ki, burada iştirakçı az değildi. Ona görə də yarışma ləğv olundu. Bu düz deyil. Çox idisə iştirakçı niyə ləğv olunsun? Were not many. Çox deyildi deyə. Kifayət qədər iştirakçı yox idi deyə yarışma ləğv olunub. Məna olaraq 139-da 3-5 gəlir. 140-a baxırıq. 140-da da birinci düzdür. İkinci little-dan sonra cəm gəlmir. Sonra if-dən sonra isə cəm gəlməlidir. Cavab qalır 1, 3, 4, 140-da.